Ne? Sağ ol, sağ ol, sağ ol. Aman əziyyət çəkirsin. Aşıq qismət olmaqda da, karantin qaydalarına görə. O, canım. Gəl elə. Sağ ol, sağ ol. Allah köməyiniz olsun. Həmişə məclislərdə olacaq. Amin, amin. Həmişə belə xoş günlərə, yaxşı günlərə, dostlar, yaxşı dostlarla bir yolda olacaq. İnşallah, inşallah. Hoş geldin sana Bahadır.
Sağ ol Aytabran, sağ ol, sağ ol. Allah var eylesin. Zeyra sağa da bir çık şöyle. Sağ ol, Allah çok razı olsun. Allah affet. Boşun olsun balaların toyunda. Sağ ol, cümlemiz inşallah. Çok iyi. Olsun. Sen de bir çık şöyle. Sağ ol, hoş geldin sen. Daha bir daha çıkış ele de. Yürek sözler bir de. Allah şansa kadar. Sağ ol sen ki benim şey yaramsın. Su mu dedin? Ne dedin mangalsın? Sen ki benim şey yaramsın adam olsun. Sağ ol. Sağ ol. Sağ ol. Aa set set kadar mı onda? Aa set kadar. Orada set kadar. Çok sürat abi, çok sürat abi. Ben şu şartmam şu. Aa mezelem be. Getirin. Getirin getirin. Ay maşallah bir toyun adam var. Adama 200 manattan yok. Adama 200 manat. İçeri işte de kardeşim. 5 bin, 2 bini sen, 3 bin olalım. Kuz mudur ne? Doğrayım da. Yarsın. Ne hadi o pazarda meyve satanlar okşuyorsa. Skraş, ne bu? Skraş. Buna bak, limon değil. Hele ye. Buz yatı yememiş limon değil mi? İkisi yakalandı. İkisi yakalandı. Valla ikisi yakalandı. Bu başlamamış öyle. Ne bu yeme yakalandı? Palaza bakanlar var. Ağzı diyor. Palaza ha? Ha? Ha, gelsin. Acaba suma var da, acaba bu görüşümüzden bağlı. Bunu təşkil edən hər birçəsi təşəkkür edirəm. İşlər avans olsun. Sağ ol. Bu mənim üçün ən unikal bir vaxtdır. Dünənlər əmmə deyim ki, Bahadır əmmə deyim ki, bəs sinif yoldaşlar görüşəcək. Deyir, ha, necə ağıllı insanlardır ola. Bizim insanların heç biri onu düşünmür. Ərəsi bir tərəfdə. Deyirəm ki, bəlkə getməyim. Deyir, ha, nə danışsan sən? Getmək lazımdır, mütləq getməli. Orada iştirak etmək lazımdır. Mən bir gözləməzdim ki, deyir, quşçudan belə bir şey var. İlkdir, quşçuda ilkə bizim zatı. Burada razıyam, hər biri mənim qardaşımdır. Bizim bir kənd adamı hamısı birbirinə qohumdur. Elədir. Qohumla qalaqaları var. Mən 1836-cı il arxına baxmışam. Orada baxsa ki, kimsə əmr uşağıdır, dair uşağıdır. Orada hamısı birbirinə qohum olur. Mənim başımı keçəndə yer boşub bulara. Məsələn, yəsəm demədim, ananın qardaşımdır. Ata boş söhbət olmuş, anayın. Hə, ana, sü, ana nədirsə olur. Kasəndən çox sağlamadan gitsin, amma. Ki, hara gitsin. Hər birinizə uğurlar arzulayıram işlərində. Həyat tərzində Allah hamısı xoşbəxt eləsin, balalarını xoşbəxt eləsin. Sağ ol şəhərə.
Esas oldu ki, esas oldu ki, devam edelim. İnşallah. Seyra. Bu kadar uzağı yok ya. Tüm kardeşlerimi salamlayıram. Allah izin için kardeşlerim, can sağ olasın. Sağ ol. Başta siz olmak üzere. Çok sağ ol, bak Seyra. Bu kadar. O gün olsun ki, Bahadır Melim. Kalalarımızın toyunu yoksa, hem de... Amin. Düğünümüzden istirahat edin. Amin. Tamam. Sen işte sen de beni söyle. Biraz haş edin bekle. Çok sağ ol canım. Bu grup daimi olsun ben diyorum. Yani bu grubu yardımımızdan maksadımız oldu ki konumuzu hallettik yoksa bir yere. Bir olarak, tam olarak, anı okurduk bir grubu var. Arkadaşlar ben bunları akşam kurbala geldim. Ben dedi ki bu tarifi bir şey. Görüştü. Tarifi bir şey. Bunu devam ettirin. Yani keçinin nesline nesle çekin. Bu ilçe il bizim ilk defa görüştüğümüzden 31 il, son görüştüğümüzden 21 ilçesi, 20 ilçesi. Bəli, 92 min birinci il. Mən deyirəm ki, bu daimi olsun. İnşallah olar. Davam eləsin. İnşallah. Zakir müəllim, buyur. Sağ olun, Allah sağ olsun. Mən də sizin rəhmənlə göstərməliyim. Biraz dünyada elə yaşayı ömrüm başdan başa keçirəm. Sağ ol, Zakir. Həyatda daşıyam, tək ki bu dünyada canım sağ ol. Çağlar gözəl ola bu çağlar kimi. Təbim də qaynaya bulaqlar kimi. Ay can, ay can. Gövrəmdə bu dağlar kimi dostlar ətrafında çağ baça olar. Mən də gül bitirəm güllər içində. Bu süsənlər, bu sündürlər içində. Bəziyyət ömrümü ellər içində. Evladlar gözümdə çılçıra olar. Rəhmənəm deyir, gələ bir-birindən gözəl fəsillər. Yəni belə bir gözəl fəsillər. Həmdənin bu vətən, ürəyim ellər, qəşər, mal, günəş arxamda olar. Yanıda o mənadakı belə dostlar şükür Allaha ki var, Allah var eləsin. Bundan sonra davamlı belə görüşlərdir. Sağ ol, Zakir, öpürə. Sağ ol, Zakir, öpürə. Dostlar, yox qardaşlar. Qardaşlar. Səlam, buyur. Sağ ol, Zəbrəm, Allah köməyin olsun. Bizə qrupda yazanda sağlar yoxsun. Sağ ol. Çamir. Bunlar da məclisimizin sağ çizimləri de bunlar danışmıyor. Çok güzel. Manat'tan bakıya bir nefes. Sağ ol, sen de söz edin. Sen de əziyyətin var bu işlerden. Allah köməyimiz olsun hamımızın. Allah bizi mehriban eləsin. Əbədi olsun dostluğumuz. Amin, amin. Allah olsun, ailəvi gələyin bura hamımız. İnşallah. İnşallah. Allah hamının işinə van gələsin. Amin. Hacım, sen de bir çıkış elə. Zabran, çok sağ olun. Çok sağ olun, əziyyətiniz var qalır. Allah hamınızı ansaq eləsin. Sağ ol. Allah canını sağ eləsin. Sağ ol, Cəbir. Görüşmüşüz. Sağ ol. Allah sağ olsun. Sağ ol. Nuşu can, Nuşu can. Sağ ol, Zəbrə. Nuşu, Nuşu. Nuşu can olsun. Nuşu olsun. Mənim üçün, valla ən gözəl an budur. Sağlığımız bir yer üçün. Ən gözəl şey sağlığımız olsun. Eyləyəm. Nuşu can. Sağ ol, Eşek'e yaman əziyyət çəkdim. Oğlum toyunda yaşam. Yeah.
yaxşı yeri qalıb oldu. Sağ ol Şaka, oğlun toyunda yaşayalım. Rejissor geldi. Çekiliş yedirin. My name is İntikam. O toyda yerine saklıyorlar. Saplama o toyda. Abi ne bileyim? Getirip koy kabağına. Getirin derim Allah rahmetesin. Ne silah, ne tamahlığınız var. Nuş olsun. Kapıları aldı, kapıları düştü. Ne? Ne? Bəşər tarixini yazdı, yaşatdı, dünyaya tək gəlib tək gedənlər. Hər torpaq yetirməz, hər ana doğmaz, dünyaya tək gəlib tək gedənləri. Kimi ölür sürdü, kimi verdi bada, kim doğmalaşdı, kim döndü yada. Uzaqdan görmədim qoca dünyada Tanrı varlığına şək gedənləri. Şöhrət min illər keçdi haqladı, nə bax silkələndi, nə bax saxladı. Allah da qəlbində əziz saxladı, Allaha qəlbinə hək gedənləri. Allah sana güzel hemşe kalbini hak edersin. Allah'tan sana amin, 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 amin. Hemşe bile deyim güzel. Deyim dostum bir söz deyim sakla yadında. Boy lehçe olmasın temiz adında. Alim meclisinde uçsuzat yanında. Yersiz cümle, yersiz dil açma kardeş. Her şeyin başı bir can sağlığı. Canla aziz tutma zehri taşlaşı. Ömrün boyu zehmetinle taşlaşı. Eylül namerde el açma kardeş. Salma qədirinin sözün nəzərdən, müqəddəsdir qızıldan, puldan, zərdan, uzaq ol fəsaddan, gen dolan şərdən, özünüz başlığa əl açma qardaş. Allah canlısı sələ. Burada bir 20-liki qeyd edir. Ama vurdum mi mi? Vurdum mu? Vurdum mu? Vurdum mu? Sen ol gibi. Atır sana aradım diye. Yok. Vuramadım işte. Yok atmaz, atmaz, atmaz. Pirgolda. Namirdi, namirdi. Mellim necesin? Çok sağ ol mellim, çok sağ ol. Allah razı olsun, Allah demez olsun. Biz de kollektif adından salamlıyız. Sizin olun. Yo mellim sizi yaddan çıkartmarız, heç vaxt. 21 uşaqdını hamısı salamlıyız. 21 uşaqdı, hamısı salamlıyız sizi. Biz təxir edirik ki, belə bir gözəl müəllimimiz olub bizim. Tarif müəllim. Aleyküm salam, aleyküm salam. Allah razı olsun, Allah kömək olsun. Gözəl müəllim var, atıqları atıqsan deyir. Çox sağ ol müəllim, Allah razı olsun. Aycan, aycan. Bu da ağalı mahnısı. Ağalı mahnısı, bak.
Gider lan. Kop da hanım. Yarı seyran. Maçta kanın izranı numayındası. Sağ ol. Maçı eşi. Yok. Gözellere her cür paltar yaraşar. Sirkinlere xara nedir, bez nedir? İnsan ömrü çeşmeçeşli dərindir. Ana torpaq onu sevənlərindir. Məhəbbətin hər məqamı şirindir. Eşq əhlinə dərə nədir, düz nədir? Ay can, ay can. Tanış, durma, yaz, yarat deyir. Yaradan əllərə, əlli nədir, yüz nədir? O yolun ki, burada Cəbrail, əllilikini qeyd edəyik. İnşallah, inşallah. Allah səbəbkarların canını sağ eləsin. Çox sağ ol. Amin. İstirahət edəcək. Yeni tamam başladı. Allah canım, hər çok sağ ol. Sağ ol dedem, çok sağ ol. Çok sağ ol, çok sağ ol. Allah köməyin olsun dedem. Öpürəm. Bu əziyyət deyil, bu ləzzət deyil. Əziyyət başqa deyil, bu ləzzət eləyəm. Ləzzət. Bəli, bəli. Bu əziyyəti, bu əziyyət ləzzət eləyəm. Sağ olun qardaşlar. Sağ olun qardaşlar. Allah köməyin olsun. Sağ olun. Oh, hello, hello. Sen düşündüğün tek olmanı çok hassas. Dostlar seni bir gün yirmeyiz. Hello, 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 namus. Üç günde sakinlik ama üçüm var. Alkanda yıkılmam bu yakınım var. Sen yukarıdan ben indiğim siz bir can olmayırım şen. Nece viran olur bülbülsüz çemen. Onları görende mest olurum ben. Küyü meyhanedir köhne dostlar. Onları görende mest olurum ben. Küyü meyhanedir köhne dostlar. Dost gerek hak yol. Mənim dostlarım da belədir yani. Kövsər şarabıyla məst edər məni. Əldə peymanədir köhnə dostlarım. Kövsər şarabıyla məst edər məni. Əldə peymanədir köhnə dostlarım. Hərdən bir küssəm də laf incisəm. Ama dostlarıma köhne desem de, et teze hanedi köhne dostlarım. Bakma dostlarıma köhne desem de, et teze hanedi köhne dostlarım. Köhne dostlarım, köhne dostlarım. Küyü meyhanedi köhne dostlarım. Köhne dostlarım. Yeah.
həsrət hədəfiyəm hədəf içində ömür ötmədədir şərəf içində ürəyim sədəfdir sədəf içində dürdü dürdanədir köhnə dostlarım ürəyim sədəfdir sədəf içində dürdü dürdanədir köhnə Dostlarıma köhne desem de